layihə gəlir. Evliliyə hazırlaşanlar, ekranlara bir qədər də yaxın əyləşin. Çünki evliliyə aid hər şey ən yaxşısını sizin üçün topladı. Cehizlik, pərdəliklər, xalçalar, məişət əşyaları və daha nələr nələr axtarıb araşdırdıq. Artıq cibinizə qənaət edərək keyfiyyət əldə etmək papasantdır. Evlilik planı Cansu'nun təqdimatında. Baş sponsor İmperial Tikinti Mərkəzi. Sponsor ABC Yüzü Vasitələri.